Değerli izleyicilerim, yeniden sizi mühteşem bir yerine göreceğim. Bugün benim bəxtimdən de var, yerim direk atışlayır. Bilmem ki, sesimizin gelişse çatır. Oxşum, Olimpik Stadion yanında, mühteşem bir tədə tikilən binanda, 12-ci mərtəbədə Radnoy Çotalı mənzil satılır. Bunun da təmiri digərləri kimi çox əladır, yaşanmamışdır, təzədir. Başlayayım mən sizə hara göstərdim, giriş səsi göstərdim. Liftdən çıxdım, burada da eyni səmalidir. Gəldin, girdin içəri, qara, metlaq, isti pol. Sağda bir dənə mühteşem tuvalet. Gəlin tanış olaq. Yani adam çıkmak istemez ha burada. O derece bir güzelliği bir yaradıklar vardır. Umanik olsun, Moyladır. Kafe Metlar İspanya'da. Ezeler. Kısıp oldu, değerlidir, bahalıdır. Ne böyle bagatı hamamda da böyle. Kapıları ağıdır. Yaxşı. Yaxşı qapıdır, yəni tökü bitirmir də, normaldir. Baxın, çəkəsiz zalda geçəkdir. Avoylar da yaxşıdır. Geçək zaldan başlayaq. Girən kimi, belə bir zal var. Dizaynına baxın. Zaldan öyrə yaxşıdır. Yer parakey, divan kağızları, yəni avoylar da. Avoylar da, yəni ki, bilməm videoda necə görsənir. Belə ama, baxanda kalça avoydur, eşəyin. Bahala avoydur. Baxın tavanına, üstüne. Televizyonun yeri çok maraqlı adam var. Bir tane baxın. Televizyon, divan, koyunu satırmışsan. Geçen bir tane Romo. Yani Romo'ya bakarsan burada. Təsəvvür edin. Beğendin mi ya sen de? Yox. Baxmamış. Romo deyirəm, evi deyirəm. Geçen bir tane. Maraqlı. Uçak gibi de bakarım. Demek ki burada belə bir pavarotdur, bu iki nəfər yataq otağıdır. Bu bir uşaq yataq otağıdır, gəl buna baxaq. Çox böyük yataq otağını sizə göstərəcəm. Tavanı çox gözəldir. Pəmbə ilə ağır o beton direklərə bağlayırlar. Avolarına bağlayırlar. Fərahlıq bir evdir. Burada da kartinkalar koyuyorlar. Bu qara qıza bak. Bu da yataq otağı, değerli izleyiciler. Böyle bir dekor burada da güzgü. Şey. Avoy. Burada da dekor işlemeler var. Mesela bu sütun Radnoy sütunlu da binada. Bütün bina ev burada, bütün bir evlərdə bu var. Ama görünəcə gözəl maraqlı işləyiblər. Ortasını qalıbız alıb, belə lampə qoyublar, maraqlı görsənir. Yəni ki gözə görsən bu binada mən bir dənə satmışdım. Orada bu dekorsuz idi. Girən kimi içəri yataq adamı birinci vururdu onu belə bir göbut görsənirdi. Sonra ama düzeltdiler deyəsən. Onu elə çox keşə düzeltdi. Onu elə düzeltdi bir şey. Televizyonu zada elə ora qoymaq üçün. Maralı düzeltdi. Bax yerlərini çəkib görsən tokların. Bu kasın televizyonu buradan. Yatağı qoydum bura məsəl üçün. Burada belə keşə maralı. Son balkona baxaq. Birbaşa prospektə baxır. Mətbəxa baxın, görünə gözəl mətbəxi var. Damafonu da buradadır. O belə bir gözəl mətbəxi var. Bir daha mətbəx mebeli qalıb. 10 günə gələcək mətbəx mebeli. Dəyərli izləyicilərim. Prospekt. Olimpik Star düz görsənir. Bu da o yoldur. Niagara restoranı, o kişi yanında orada, o Niagara restoranıdır. Sağ, sol hamısı binalar. Yani güzel yerdir, səmərli uyğundur. İnqilaba gedən yol, belə baxanda şəhər tam yaxşı yeridir. Qabağda Medinstitutdur, məsələn, əgər Medinstitutdan bir yaxınız varsa, ala bilərsiniz onun üçün bir evi. Komisi, kas sayğacı hamısı var, hazırdır.
belə bir təzə mənzildir. Qiyməti də münasibdir. 175 min manatdır. Yəni aşağı yuxarı olacaq da, gəlib danışarsınız. Məncə almağa dəyər, ya da qərar sizindir, seçim sizindir. Görüşək inşallah növbət çəkilişdə. Hələlik dəyərli izləyicilərim.